Misli Premier Ligasında 14-cü tura yekun vurulub. Neftçi doğma azarkeşlər öndə Araz Naxçıvanla qarşılaşıb. Hesab maçın 40-cı dəqiqəsində açılıb. Yuri Matias künc zərbəsi zamanı fərqlənməyə bacarıb. İlk hissə Ağqaraların üstünlüyü ilə başa çatıb. İkinci yarıda isə rəqib hesabı bərabərləşdirməyə müvəffəq olub. Maçın son dəqiqələrində qonaqlar bərabərlik qolunu vurub. 1-1. Komandamızın baş məşqçisi Adrian Mutu oyun sonrası mətbuat konfransında maçla bağlı fikirlərini bildirib. This is football today where we were very very unlucky. Amma bu futboldu. Bu gün deyərdim ki, çox bəxtsizlik oldu. Instead of being 3-4-0 for us, it's 1-1. This is football. Football is punishing if we don't score. Hesap 3-4 olmalı yerinə sonda 1-1 oldu. Futboldu. Futbol bəzən səni cəzalandırır. But repeat, I like the how the team played. I like the attitude of the players on the pitch. And if we continue on this way, is the right way. This is the right way. Yenə də təkrar edirəm, oyuncularımın performansından razı qaldım. Belə davam etmək lazımdır. Yəni düşünürəm ki, belə davam eləsək düzgün yolda. Today I'm upset only about the result. Bu gün sadəcə olaraq hesaba görə. Instead of winning, we draw, but this is football. I repeat, this is we could be easy 3-4-0 for us. Amma yenə təkrar edirəm, bu futboldur. Yəni asanlıqla 3-0, 3-4-0 ola bilər oyunu. Bu gün yəni bir xanla bitirdi. Rumuniyalı mütəxəssis qış fasiləsində heyətdə dəyişikliklərin olacağını da deyib. I'm having discussion with Jens, our sports director and Əlbəttə ki, bizim idman direktorumuz Jens ilə bu barədə müzakirəmiz olub. And of course we're thinking about how to improve the team. Əlbəttə ki, düşünürük necə biz komandanı daha da yaxşılaşdıra bilərik. And for sure is going to be some movements in December. Əlbəttə ki, yəni dekabrda bəzi dəyişikliklər olacaq. Qeyd edək ki, Neftçi 14 turdan sonra 19 xalla turnir cədvəlinin 6-cı pilləsində qərarlaşıb. Misli Premier Ligasının 14-cü turu çərçivəsində Neftçi Arenada keçirilən Neftçi Araz Naxçıvan maçı komandamızın üzvü Rəhman Hacıyev üçün əlamətdar olub. Təcrübəli yarım müdafiəçi Ağqaraların heyətində 200-cü rəsmi oyununa çıxıb. Bu münasibətlə klubun baş icrası direktoru Fərrux Mahmudov maçdan əvvəl Rəhman Hacıyevə xatirə hədiyyəsi təqdim edib. Qeyd edək ki, Hacıyev Premier Ligada 157, Azərbaycan Kubokunda 23, Avrokuboklarda isə 20 dəfə Neftçinin şərəfini qoruyub. Neftçi Gənclər Ligasında növbəti oyununu keçirib. 15-ci turda komandamız Araz Naxçıvan qonaq olub. Görüş Ağqaraların 0-3 hesablı məğlubiyyəti ilə başa çatıb. Bu nəticədən sonra komandamızın aktivində 23 xal var. AFA 15 Ligasında növbəti turun oyunları keçirilib. Neftçi səfərdə EFA ilə qarşılaşıb. Gərgin mübarizənin sonunda qalib müəyyənləşməyib. 1-1. Ağqaraların qolunun müəllifi Yusif Əliyev olub. Qeyd edək ki, Neftçi hazırda 22 xalla 4-cü pillədə qərarlaşıb. Neftçinin futbolçusu Kilan Lebon çıxış etdiyi St. Martin Millisində ilk qolunu vurub. Yarım müdafiəçi Bonner yığmasına qarşı keçirilən və St. Martinin 4-0 hesabı ilə qalib gəldiyi oyunda adını tabloya yazdırıb. Lebon 13-cü dəqiqədə komandasının 2-ci qolunun müəllifi olub. Qeyd edək ki, St. Martin Millisi Şimali və Mərkəzi Amerika və Karib Hövzəsi ölkələrinin futbol konfederasiyasını təşkil etdiyi Millətlər Ligasının C Ligasından mübarizə aparır. Çıxış etdiyi A qrupunun birincisi olduqdan sonra B Ligasına vəsiqə əldə edib. Neftçi Arenada klubun U19, U17, U16, U15 və qızlardan ibarət U17 komandalarının məşqçi və futbolçu heyəti üçün seminar keçirilib. Neftçi Futbol Akademiyasının koordinatoru Elşad Əhmədovun rəhbərliyi altında təşkil olunan tədbirdə komandalarımızın üzvlərinə oyun qaydaları, danışılmış oyunlara qarşı mübarizə, yüksəliyə qarşı mübarizə və antidoping qaydaları haqqında məlumat verilib. Qadın futbolçulardan ibarət Azərbaycan Milli Komandasının Millətlər Ligasında keçirəcəyi 2 oyun üçün heyət açıqlanıb. Siyahıdan Neftçinin futbolçuları da yer alıb. Günay İsmailova, Manə Mollayeva, Coşqünə Əliyeva, Firəngiz Temirova, Milana Rəhimova və Aysun Aliyeva millinin düşərgəsinə yollanacaq. Qeyd edək ki, millimiz dekabrın 1-də səfərdə Kipir, 5-də isə Dalğa Arenada Farer adaları yığması ilə üz-üzə gələcək.